Cadə xanım. Cadə xanım. Xahiş edirəm. Mən sağ olun. Mən ora gedirəm. Sən qeydiyyatdan çəkmirsən, çəkmirsən. Hamı Cari Əliyevanı dəstək. Mən bir dənə onu çəkmək bir çəş buranı da çəkmək. Hamısını çəkmişəm. Jurnalistsən, jurnalistsən. O bir şey çək, hamısı çək. Bir dənə ona öz adamımızı çək. Səhv eləməliyik deputatımızda. Biz sonuncu təcrübəsiz jurnalistik. Sağ ol, çəkəm onları çəkmək istəyirəm. Başqa şeyləri çəkəm. Elə, elə, çəkə, çəkə qalsın. Bir dəqiqə. Ancaq qərəzli gəlir. Nə çəkdir? Ancaq bura bax, məhz elə belə gəlir. Burdan o tərəfə, burdan Sərhəddən o tərəfə xəbər göndərmək üçün gəlirlər. Ancaq buna görə gəlir. Ar olsun belə adamlara. Milyon dəfə olsun. Ar olsun, milyon dəfə olsun. Gələn, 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 adamlar üçün bağlıdır. Gələn, mənə şükür yemək, mənə şükür yemək.